Orucun qəbul olmasının əsas şərtlərindən biri də fitrə zəkatıdır. Oruç tutmayanlar da fitrə zəkatını çıxartmalıdır. Yəni, hər kəsə vacibdir ki, fitrəni çıxarsın. Xüsusilə oruç tutanlar. Fitrə zəkatının niyyəti. Özümün, ailəmin adından fitrə zəkatı çıxardıram. Qurbətən iləllah. Pensiya alan şəxslər fitrə zəkatı çıxarda bilər? Bəli, bilər. Fitrə zəkatını hacan çıxardıb çatdırmaq lazımdır. Bayram gecəsindən ta bayram gününün zöhr azanına qədər çıxardıb çatdırmaq lazımdır. Əgər hər hansı bir səbəbdən çıxardıb çatdıra bilməmişsə, o zaman yəni bayram günündən, növbəti saatdan, növbəti günlərdə çıxardıb çatdırmaq vacibdir.